Belə bir gözəl həyət evimiz var. 4 otaq, 3 sotda. Torpağı böyükdür, yerdən kürsülü, sona qədər cüt daşla tikilib, zirzəmisi də var. Həyətini göstərim. Belə bir gözəl həyəti var. Ağac üçün burada da yer var, orada da yer var. Həyətinə ən azından bu hissəyə 3 ədəd maşın rahat şəkildə yerləşəcək. O hissəyə bisetka da qoymaq olar və yaxud da ki, bu ortaya da bisetka qoymaq olar. Qaz, su, işıq var, kanalizasiya var, sənədlər də var. Bir ədəd evdir. Qiymət irəliləyən dəqiqələrdə olacaq. Çalışacağam videonu qısa şəkildə çəkim. Alana satana Allah xeyrin versin deyək. Olmayanlara qismət. Zirzəmisi də bu qaydada. Zirzəmisidir, otaqların altında keçidi də var, döşəməsi betonlanıb. Həyəti bir daha bu hissədən göstərim və keçək evin içinə. Evin içi gözəl təmirləndir. Döşəməsi qranitdir, bahalı qranit, altı isti döşəmədir. Demək bizdə burada mətbəxdir. Bir daha vurğulayım. 4 sot, 3 sotda 4 otaqdır. 3 sotu var. Torpağı böyükdür. Burada güzgü hissəsidir. Evin qiyməti 135 min manatdır. 135 min manata belə bir gözəl ev. Bir ədəd evdir. Sayları məhduddur. Bizim burada birinci yataq otağıdır. Təmiri göz qabağındadır. Hər şey çox gözəl. Qiymət 135 min manat. Endirim mümkündür. Sənədli evdir. Döşəmə burada laminatdır. Burada bizdə hamam otağıdır. Tam hazır təmirli. Və bu da sonuncu yataq otağıdır. 3 ədəd yataq otağı var, 1 ədəd də qonaq otağı var. Qiymət 135 min manat. Ünvan da ki Masazır qəsəbəsidir. Masazırda böyük bir Yeni Bakı kompleksi var. Onun arxa istiqamətində yerləşir. Alana satana Allah xeyir versin, bir daha olmayanlara qismət.